Sentyabrın 7-sində Kür vətəndaş cəmiyyəti və Milli büdcə qrupu nümayəndələrinin görüşündə bu ilin yazında baş vermiş 20 yasılı daşqının nəticələrinin aradan qaldırılması məsələləri müzakirə olunub. Kür qərargahının koordinatoru Oktay Gülaliyev və qərargahın üzvü Mehman Əliyev daşqın zamanı kəndlə təsərrüfatlarına dəymiş zərərin qiymətləndirilməsinə dair monitorinqin ilkin nəticələri haqqında Milli büdcə qrupuna məlumat veriblər. Tərəflər daşqının nəticələrinin aradan qaldırılması üçün hökumət tərəfindən 2010-cu ilin büdcə indən ayrılan vəsaitin xərclənməsinin monitorinqi üzrə fəaliyyətin koordinasiyası barədə razılığa gəliblər. Məlum olduğu kimi, su basmış ərazilərdə bu il evlərin və sosial obyektlərin inşası, bir dəfəlik kompensasiyaların verilməsi, iriqasiya sistemlərinin bərpası və yenidən qurulması üçün 300 milyon manat ayrılıb. Kür qərargahının ərazidə apardığı monitorinq zamanı vəsaitlərin xərclənməsi zamanında çoxlu pozuntuların, vətəndaşların kompensasiyalarının mənimsərilməsi hallarının olması aşkar edilib. Demək, bu da Gülaliyev görüşündən sonra bildirib.